Sərkərdələr xalqın taleyi də. Ümumili lider Heydər Əliyev də Azərbaycan xalqının taleyinin xilaskarı kimi adını tarixə yazdırdı. Ulu öndər ölkəmizə rəhbərlik etdiyi bütün dövrlərdə Azərbaycanın hər tərəfli inkişafına, qüdrətlənməsinə töhfəsini verərək gələcək inkişaf strategiyasını müəyyənləşdirdi. Məhz Azərbaycan ordusunu da Heydər Əliyev formalaşdırdı. Hakimiyyətə gəldiyi ilk illərdən Ulu Öndərin əsas məqsədlərindən biri Azərbaycanlı gənclərin orduya hazırlanması və hərbi məktəblərə cəlbi idi. Beləklə, ümumili lider Heydər Əliyevin gəlgin zəhməti sayəsində böyük əziyyətlər bahasına tarixi hadisə gerçəkləşir. 1971-ci ildə ümumili lider Heydər Əliyevin təşəbbüsü ilə Bakıda Cəmşid Naxçıvanski adına hərbi məktəb yaradıldı. Həmin dövrdə bu qərarı vermək böyük cəsarət tələb edildi. Ancaq bütün çətinliklərə baxmayaraq, Ulu Öndərin mahir siyasəti və səyləri nəticəsində hərbi lisey fəaliyyətinə başladı. Bununla da gələcək Azərbaycan ordusunun bünövrəsi qoyuldu və milli kadrların hazırlanması üçün ilk uğurlu addım atıldı. Ulu Öndərin də dediyi kimi, Cəmşid Naxçıvanski adına hərbi lisey böyük gələcəyə, Azərbaycanın gələcəyinə baxış idi. Yaradıldığı ildən etibarən, ümumili lider hər il hərbi liseyi ziyarət edir, tez-tez məktəbin fəaliyyəti ilə maraqlanardı. Hər il 10 may və yaxud da 9 may tarixində ya ad günündən bir gün qabaq ya da ad günündə mütləq bu məktəbi ziyarət edirdi, mütləq. Zabitlərlə, müəllimlərlə, kursantlarla görüşərdi, öz tapışıqlarını verərdi, maddi tədris bazasının təkmilləşdirilməsinə öz tapışıqlarını verərdi. Bunun nəticəsidir ki, bugünləri buradan nə qədər zabitlər bugün Azərbaycan ordusunda xidmət edir. 1991-ci ilin sonlarında müstəqilliyini yenidən bərpa edən Azərbaycan mürəkkəb ictimai-siyasi vəziyyətlə üzləşdi. Bu məqamda ümumili lider Heydər Əliyev xalqın istəyi ilə yenidən hakimiyyətə qayıtdı. Məhz bundan sonra xüsusən ordu quruculuğu istiqamətində vacib addımlar atıldı. Ulu Öndər hakimiyyətə gələndən sonraki mərhələdə 94-cü ilin atəşkəs rejimindən sonra 1-ci Qarabağ müharibəsini çox uğurlu incələdi və 1-ci Qarabağ müharibəsindən sonraki mərhələdə ordu quruculuğunun nədən ibarət olmalı olduğunun yol xəritəsini müəyyən etdi. Ulu Öndər Heydər Əliyev hər zaman Azərbaycanı qüdrətli bir ölkəyə çevirmək istəyirdi. Bu yolda qəti addımlar atır, əməli işlər görür, Azərbaycanın etibarı sağlam gələcəyini qururdu. Xalq da öz liderini sevir, ona inanaraq böyük dəstək göstərirdi. Mən bizim ordumuza inanıram, mən bizim xalqımıza inanıram, Azərbaycan gənclərinə arxalanıram, Azərbaycan ordusuna arxalanıram, sizə arxalanıram. Və ümidvar olduğumu bildirmək istəyirəm ki, siz heç vaxt mənim bu ümidlərimi, mənim bu inamımı bitirməyə yol verməyəcək. Elə də oldu. Ümumilli liderin zəhməti hədər getmədi. Hər tərəfi güclənən, hərbi qüdrəti, döyüş qabiliyyəti artan Azərbaycan ordusu Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə böyük inkişaf yolu keçdi. Silahlı qüvvələrimiz daha da modernləşdirildi, ən son hərbi texnologiyalar orduya cəlb edildi. İşğal altında olan torpaqlarımız vətən müharibəsində qazanılan zəfərlə azad olundu. Ulu Öndərin ordu quruculuğu işində gördüyü işlərin nəticəsində Azərbaycan ordusu demək olar ki, sıfırdan yaranmağa başlamışdır və illər keçdikcə ordumuz öz gücünü artırmışdır. Bunu biz işğal dövründə müxtəlif zamanlarda görmüşük. Bizi yeni müharibə ilə hədələyən düşmən 2-ci Qarabağ müharibəsində öz dərsini aldı. Son qələbəmizdə də o Ulu Öndərin davamçısı olaraq Ali Başkomandan İlham Əliyevin yürütdüyü siyasət, ordu quruculuğunda da həmin o proseslərin davamı kimi dəyərləndirilməlidir. Bugün Ulu Öndər Heydər Əliyevin arzuladığı Azərbaycan var. Güclü, qüdrətli Azərbaycan. Qarabağ, onun tacı Şuşa artıq tarixi sahibinin Azərbaycan xalqınındır. Orxan Qasımlı, Xalid Əliyev, Vüsal Qaraca, Az TV xəbər.